bizim problemimiz onunla belə ki, mənim bacım oğlu İbrahim Lübasi Vəsən oğlu bir il bundan qabaqda 2018 su kəşfiyyatda su təyinatçı kimi xidmət edib, gecirdi. Lələtəpə Fatihlərindəndir, iki Lələtəpə girən oğlanlardan biridir. Girdiyi medalları, diplomları və s. Yəni, canlı vətən oğluna xəra eləyən bir oğlandır. Onun vaxtı əmr olunub ki, vətən xainliyində şübhəli bilinən bir şəxs hərəkət etdirilməsində iştirak eləsin. Əmrlə gedib onun birini gətirilməsində iştirak edib və onun mühafizəsində dayanır. Digər hallardan xəbər yox. Digər hallarda gətirilən başqa bir insan isə orada döyülmə işgəncə nəticəsində aldığı zədədən rəhmətə gedibdir. Bunu isə istintaq düzgün aparılmayaraq, istintaqda qəsdən birləşdirirlər ki, bu ölən adamın yanında bu dolub, bu da onu zərbə vurub. Amma məhkəmənin apardığı məhkəmə prosesində özümüzü iştirak elədik. Bütün şahidlər və vasifin özü deyir ki, deyir, yox şahidlər də təsdiq edir ki, Ərtonun komandirləri də təsdiq edir ki, bəli, Vasif ölən Sabirli Adil Tehran oğlunun heç nə dindirilməsində, nə gətirilməsində və s. iştirak eləməyib, orada olmuyor. Baba bu oğlandır. Heç birində də iştirak eləməyib, onun gətirdiyi yalnız başqa bir hərbiçi olubdur ki, onun gətirilməsində mühafizəsində xidmət edibdir və onun ölümündə və yaxud işgəncəsində bunun heç bir əli yoxdur. Bu, bütün şahidlər bu ifadəni verir. Bütün bunlara baxmayaraq, Füzuli Hərbi Məhkəməsi onun haqqında bütün bu şahidləri nəzərə almayaraq, yalnız iddiayı istintaqda qəsdən o özü paraliz vəziyyətində olubdur, buna aparıb türbədə olan zamanda, paraliz vəziyyətində bazışət olaraq olduğu zamanda anlaqsız vəziyyətdə ona çəkilən bir qolu əsas gətirərək 9 il 3 ay onu azadlıqdan məhrum ediblər, tam haqsızlıqdır. Yəni eləmədiyi bir cinayətə görə bugün oğlan içəridə yatır. Özü də bu artıq biz indiyə qədər də gözlədik ki, apellyasiya məhkəməsi haqq öz yerini tapacaq, çoxlu sayda şikayətlərimiz də öz yerində. Bugün də gəldik, prezident aparatına öz sözümüzü dedik, orada bizi qəbul edilər, götürdülər. Çox inanırıq və güvənirik ki, yəqin ki, nəhayətdə haqq yerini tapar. Hər halda biz buna inanırıq. İnşallah vəziyyət budur. Özü də acılıq elan edibdi, hal-hazırda türbədə acıqdır bu haqsız qərara görə. İkinci gün, dünəndən başlayıb acıq əlsiz. İndə yalnız o gətirilərdən birinci hansı gətirilibdi, gətirib oradan qoyandan sonra gedibdi yemək yeməyə qayıdarkən ona onların komandiri deyir ki, bəs sənə adam etiraf elədi ki, erməniyə işləyibdi. Etiraf edibdi, onun əlindəki telefon adaptörü ilə ona iki dənə qılçasından vurub ki, vicdansız, niyə bizi satıb, niyə erməniyə işləmirsən? O adam da sağdır, onun öləndən heç bir adiyyəti yoxdur. Buna o oxumuş hüküm, ittiham 126-3 tam haqsızdır, tam bu insan o cəhətdən günahsızdır. Bunun bir günahı o sağ qanına vurduğu o iki adaptör zərbəsi ola bilər ki, ona aid də nə bilim, şərtimi ya nəyisə verir, o da özü etiraf edir. Hətta o sağ qalan insan deyir ki, heç mən bunu bilmirəm, məni kim vurub, ya vurmuyub. Əgər bu özü etiraf edir ki, mavidənə adaptör balaca şünuru ilə vurubdur, mən onu bağışlayıram, bu günahsızdır, mən bilirəm, o da mənim kimi əmrə tabi olan insandır. Nə zaman həbs olunub? Həbs olunması, 2018-də həbs olunubdu, hatta 1 il 5 aydır gəlir. Yəni onu istintaq həbs edib, çağırıblar Bakıya izahat vermək adı ilə, heç bir xəbər olmadan burada da həbs olunubdu. Biz də buna görə bütün Beyrəqan Əliyevin döyüş yoldaşları, döyüşənlər, qazilər 177 nəfərdən ibarət imza ilə müraciət elədik. Deməli, prezidentə də, sürətlər də, digər məhkəmə orqanlarının üzvlərinə. Bunun nəticə olmadı. Biz son apellyasiya məhkəməsində yaxşı istədiyimiz vəziyyəti görə bilmirik. Deməli, axırıncı icraz qərar qalıb daxıra. Biz də buna görə cənab prezidentə müraciət edib anladıq. Əgər haqlı qərar çıxmasa, ondan sonra artıq daha ali məhkəməsinə gəlir. Hal-hazırda dünyasını dəyişən o Sabirli Adil Tehran oğluna qarşı heç bir zor hərəkət eləməyib. Hansı ki, onun ölümündə bunu günahkar bilib, buna 9 il 3 ay iş verirlər. Hansı ki, onun ölümündə heç bir əli yoxdur, çünki ümumiyyətlə orada olmuyor. Və bu məhkəmə prosesində iştirak edən bütün şahidlər, hansı ki, 18 nəfərə yaxın, axı nəhayət bir şey qarşısı, nə haqq yerindən, çünki haqsız məmurlar belə bir əməllərlə, bu haqsız əməllərlə, verdiyi qərarlarla bu dövlətin üzərinə bu cəmaatı qaldırırlar, insanları qaldırırlar. Biz də bunun əleyhinə gedirik. İstəyir ki, haqq yerini tapsın.